Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Dağlıq Qarabağla bağlı üçtərəfli razılaşmanın ATT Minsk qrupu həmsədrlərinin Qarabağla bağlı mövqeyi nəzərə alınmadan imzalandığı fikri ilə razılaşmayıb. Lavrov hər dəqiqənin insan həyatı üçün qiymətli olduğu bir vəziyyətdə həmkarları tərəfindən irəli sürülən iddiaları sadə insan əxlaqı baxımından səhv və qeyri-etik adlandırıb. Ну, во-первых, я не считаю, что он был решен без участия США, потому что, конечно же, Mən hesab etmirəm ki, bu Amerika Birləşmiş Ştatlarının iştirakı olmadan həll olunub. Çünki üç həmsədr ölkələrin, Rusiya, Amerika Birləşmiş Ştatları və Fransanın mövqeyi 9 noyabrdan əvvəl bir ay müddətində dəfələrlə prezident, nazirlər və həmsədr ölkələrin xüsusi nümayəndələri səviyyəsində də bildirilib. Və qan tökülməsinin dərhal dayandırılması, atəşkəsə nəzarət mexanizminin hazırlanması lehinə olan bu mövqe, təbii ki, vəziyyətə siyasi və psixoloji olaraq təsir edib. Qərb tərəfdaşlarımıza kimin necə münasibət bəsləməsinə baxmayaraq, onların bu regionda olan ölkələrə təsiri var. Кто бы как ни относился к нашим западным партнерам, но все-таки у них есть влияние на страны региона. Lavrov həmçinin fransız həmkarı Jean-Yves Le Drian ilə son danışıqlar zamanı bölgə sakinlərinin təhlükəsizliyinin təmin edilməsinin vacibliyini həmkarının diqqətinə çatdırdığını da deyib. Günay Namazova, Turan Ədalət, Baku TV.